Azərbaycan Respublikasının kiçik və orta biznesin inkişafı agentliyinin kiçik və orta biznesin dostu şəbəkəsi genişlənməkdə davam edir. Növbəti kiçik və orta biznesin dostu İmişli rayonunda fəaliyyətə başlayıb. Bununla da ölkə üzrə fəaliyyət göstərən KOB dostlarının sayı 17-yə çatıb. KOBYA-nın təşkilatçılığı İmişli rayon icra hakimiyyətinin dəstəyi ilə İmişli rayonunda KOB dostunun fəaliyyətə başlamasına həsr olunan təşkilib. İmişli rayonunda sahibkarlara xidmət göstərən müxtəlif dövlət qurumlarının nümayəndələrinin və sahibkarların iştirakı ilə təşkil olunmuş tədbirdə KOB dostu mexanizmi, mikro kiçik orta sahibkarlara KOB dostu tərəfindən göstəriləcək xidmətlər və dəstək barədə ətraflı məlumat verilib. KOBYA-nın idarə heyətinin sədri Orxan Məmmədov qeyd edib ki, İmişli və ətraf rayonlarda fəaliyyət göstərən KOBlar biznesin qurulması, mövcud sahibkarlıq fəaliyyətinin genişləndirilməsi eləcə də hüquq və maraqların müdafiəsi kimi istiqamətdə KOB dostuna müraciət edə bilərlər. Çox sahibkarlar çox aktiv idi və hesab edirik ki, bu mexanizm, bu bazar araşdırması mexanizmi və dövlətdən göstərilən maliyyə dəstəyi sahibkarlar İmişli sahibkarları burada aktiv yararlanacaqlar və agentliklə sıx münasibətdə olacaqlar. Tədbirin sonunda İmişli rayonunda yerləşən Heydər Əliyev mərkəzində fəaliyyət göstərən KOB dostu ofisi ilə tanışlıq olub. Qeyd olunub ki, burada KOB dostu tərəfindən sahibkarlara müvafiq xidmətlərin və dəstəyin göstərilməsi üçün lazımi şərait yaradılıb, ofisin fəaliyyətinə KOB könüllüləri cəlb olunub. Elvin Qudratov, Aydın Yavərzadə, Dünya TV.